əmişli gördü. Dəyərli vaxt gözdən Real televiziyasında Nərmin Arxın qazadı. Hazırda Azərbaycanda ilk dəfə olaraq incəsənət əsərlərinin hərracı keçirilir. Burada Dövlət Rəsim Qalibiyasının direktoru Qalib Qasımov iştirak edir və eləcə də rəsim əsərlərinin müəllifləri iştirak edir bu hərracda. Bildiyim ki, hərrac Mədəniyyət Nazirliyi Dövlət Rəsim Qalibiyasının və Aksiyon Bakı öncə təşkilatçılığı ilə təşkil olunub da artıq bir az öncə hərraca start verildi. Əzərbaycan Azərbaycan Dövlət İncisənət Üniversitetinin Heykəltaraşlıq Fakültəsində təhsil alıb və bir çox maraqlı işlərin müəllifidir. 1997-ci ildən Azərbaycan Rəssamlar İttifaqının üzvüdür. Mən istərim dərhal birinci lota keçid alaq. Mən məlumat vermək istərim. Artıq ekranda görürsünüz Mahmud Rüstəmovun işi. Əsərin adı Yarpaqlardır. Texnikası kağız və qarışıq texnikadır. Təbii ki, deyirlər, danışdığın iş göz qabağında olmalıdır. Mən istəyirəm işi gətirilsin və ona canlı baxaq. Sonradan onu start qiyməti açıqlayacaq. Rica edirəm, bir mərkəzə nümayiş etdək, sonra onu... Ümumiyyətlə, Mahmud Rüstəmovun yarpaqlarında silsilə əsərləri var. Birinci lotumuz artıq canlı görürüz, ölçünə ehtiyac yox demək. Start qiyməti 500 manat olacaq. Sizlər aksiyonda iştirak etmək üçün sadəcə olaraq yanınızda olan süsi işarələrini onu mənə göstərməlisiniz. Bəli, bəli. Siz mənə nümayiş etdirirsiniz, mən şəkəyəsiz qiymət qaldırırsınız. Bu start da yoxsa artıq... 1000 manat. Yox, start qiyməti 500 manatdan başlayacaq. 1000 manat elçin bəli. Aha, operatorda belə göstərim, mən bir anda çalışdım. Dostlar, 1000 manat. Bu gözəl işdir, dostlar, mən sizə deyim ki, işin daha da valid üçün, reallıq üçün daha yaxına gələ bilərsiniz. Mən bütün zalını görmürəm, ona görə rica edəcəm, mənə distansiyon mikrofonda təşkil edin, xayiş edirəm. Demək, 1000 manat bir. İlk tarixi aksiyonun ilk, belə deyək, əsərinin sahibi olmaq tarixi bir hadisədir, mən sizə deyim. Mən ilə artıq görürəm. 1000 manat 2, dostlar, mən uzadıram əslində, qaydalar belə uzatmıram, əslində daha zalı rahat görmək istəyirəm. İndi təbii ki, deyəcəklər ki, Sənan bir qədər istəmir ki, bu əsər sahibini tapsa, amma xeyr, elə deyil. İlk auksiyonun öz şərtləri var və mənə çox xoş oldu ki, əsər gələn kimi artıq ikinci sıradan 33-cü rəqəmli o işarə qalxdı. Mən çox şey danışmaq istəmirəm. 1000 manat 3, alqışlarınız dostlar, auksiyon başına ilk əsərin ilk sahibi. Mən təşəkkür edirik və sonradan sizə yaxınlaşacaqlar. Təşəkkür edirik, ilk lotumuzun artıq sahibi var. Dərhal onu artıq zalı tərk edir, çünki qalmağa ehtiyac yox. İkinci əsərimizdə eyni silsilədən davam edir dostlar. Mahmud Rüstəmovun daha bir işi yarpaqlar adlanır. Texnikası eynidir, kağız və qarışıq texnika. Rənglərdə fərqlilik var və start qiymət olaraq biz yenidən çox çətirə salmaq istəmirik. Qonaqlarımızı 500 manat müəyyənləşdirmişik. 500 manat müəyyənləşdirmişik, təbii ki, start qiymət 500 manat olandan sonra iştirakçı özü istəyən, istədilən məbləği təqdim edə bilər. Artım üçün limit qoyulmayıb auksiyon Bakının ilk tədbirində. Ürək istədiyən qədər artım mümkün. Beləliklə, Mahmud Rüstəmovun ikinci əsəri yarpağa. Qaydalara görə auksiyon qaydaları var, dünyada tətbiq olunur və artıq dünya ölkə tərəfindən qəbul edilən qaydalar var ki, hər hansı bir lota müəyyən dəqiqələrdə maraq olmalıda, yəni əsər təbii ki, satışda... Gəlin 1 manata satıldı, qeyd edim ki, burdan ən ucuz start 500 manatdan tutmuş 70 manata qədər rəsim əsərləri hərraca çıxarılıb. Hərraca Respublikada Mədəniyyət və İnsanlar sahəsində biznes fürsətlərini yaratmaq, alıcı satıcılar arasında əlaqə qurmaq, qabiliyyətini gücləndirmək məqsədlə həyata keçirilir. Biz buradayıq, ən son məlumatları sizə çatdırırıq. Mahmud Rüstəmovun bugün üçün auksiyonumuzda daha bir iki əsəri var. Mən istərim tez onları da sizə təqdim edim.